Salam əziz YouTube izləyicilərim. Bugünləri sizlərə Zabrat Məhəmmədli yolunda magistral yolla arası 300-400 metr olan 3 otaqlı kubçalı həyət evini təqdim edirəm. Ev yerdən kürsülüdür, qoşadaşla tikilib. Yaşayış sahəsi 100 kvadratdır. Evdə su, işıq, qaz daimidir. Kombi sistemi işlək vəziyyətdədir. Evin podvalına iki yerdən keçmək olur. Evin ətrafı hamısı yaşayış yerləridir. Daxil oluruq evə. Bura evin geniş koridorudur. Yer laminatdır. Bura evin mətbəxidir. Bura evin birinci yataq otağısıdır. Bura evin ikinci yataq otağısıdır. Evin bütün yataq otaqları genişdir. Koridoru buradan da göstereyim. Bura evin zalıdır. Bura evin hamam tuvaletidir. Bütün aksesuarlar qoyulub. Ev haqqında bir də məlumat verim. Ev Zabrat Məhəmmədli yolundadır. Magistral yolundan arası 300-400 metrdir. Sənədi kupçadır. 3 otaqdır. 2 sotorpan içində tikilib. Qiyməti də 62 min manatdır. Real alıcı olsa endirim ediləcək. Videonu bəyənin, kanalımıza abunə olun.